Şamaxı rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 14 noyabr saat 14:30 radələrində Respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radarın külək məlumatlarına əsasən Respublikanın şərq ərazilərində ara bir güclənən qərb küləyi müşahidə olunur. Prognostik radar təsvirlərinə əsasən yaxın 2 saat ərzində yağmursuz hava şəraitinin davam edəcəyi gözlənilir.